Anam üçün çox darıxıram. Ən çox da birlikdə arasa getməyimiz üçün. Ən xoşuma gələn xatirələrdən biri isə Türkiyəyə getməyimiz, orada gəmidə oturub söhbət etməyimiz idi. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, bu sözləri mərhum aparıcı Natəvan Babayevanın oğlu Əşrəf Tağıyev o yüz verilişində deyib. Anam xəstə olanda ev işlərində də ona kömək edirdim. Əslində bu xəstəliyin ağır olduğunu bilirdim, amma bilmirdim ki, anam dünyasını dəyişə bilər. Özünü elə aparırdı ki, elə bir xəstəliyi yoxdur. Xəstəxanada olanda hamı mənə deyirdi ki, hər şey yaxşı olacaq. Hamı oradan çıxanda nədən sağlayırdı. Artıq başa düşdüm ki, deyə o əlavə edib. Məlumat üçün xatırladaq ki, 1977-ci ildə anadan olan Natəvan Babayeva Bakı Dövlət Universitetinin jurnalistika fakültəsini bitirib. Uzun illər Aynes televiziyasında, 2016-cı ilin sonlarından isə Azərbaycan Dövlət Televiziyasında aparıcı kimi fəaliyyət göstərib. İyulun 20-sində xərçəng xəstəliyindən dünyasını dəyişib. Allah rəhmət eləsin.